Her vaxtınız xeyir olsun əzizim vətənlər. Heydər Əliyev nə deyirdi? Deyirdi ki, bizim müstəqilliyimiz əbədidir, dönməzdir və daimidir. Amma belə çıxır ki, bizim dövlətimiz nə Heydər Əliyevin dövründə, nədir ki, indiki zamanda, yəni İlham Əliyevin zamanında müstəqil bir dövlət olmayıb. Təəccüblənəcəksiniz. Amma Ukraynadakı bu savaş bəzi mətləblərə aydınlıq getirdi. Təsəvvürünüzə gətirin, bütün dünya baş sındırırdı ki, bu Vladimir Putinə nə lazımdır, neyi çatmır ki, Ukraynaya təcavüz edir. Ukrayna torpaqlarını işğal etməyə çalışır. Buna Vladimir Putinin özü aydınlıq getirdi. Və dedi ki, dünyada 3 dənə hegemon dövlət var. Yəni Çin, Birləşmiş Amerika Ştatları, bir də ki Rusiya. Və Rusiyanın da hegemonluq etdiyi dövlətlər var. Bunlar da əsasən keçmiş Sovet ölkələridir. O cümlədən Ukrayna, yəni bizim Azərbaycan da ora daxildir. Biz bunlara imkan vermişik. Yalnız bir dənə qırmızı xətt var. Oradan o yana çıxa bilməzlər. Hətta dedi ki, Ukraynanın bugün müstəqil bir dövlət olmağında Lenin günahkardır. Çünki o vaxt Lenin Ukraynaya müstəqilliyi verib. Mən keçən videolarımın birində demişdim ki, Sovet İttifaqı yarananda Azərbaycanı və digər ölkələri Lenin ora müstəqil bir dövlət kimi qoşub. Stalin isə buna qarşı gedib. O deyib gəli, bunların hamısını muxtar bir vilayətlər kimi getirək. SSR olmasın, Rusiya olsun. Lenin deyib, yox, gəl bir internasional dövlət olsun deyənə müstəqil bir dövlətlər kimi qoşulsunlar. Yəni, Rusiya desə də ki, müstəqil filan ölkədir, filan ölkədir, amma bizim siyasətimizi yürüdürlər. Biz onlara deyirik ki, bu olar, bu olmaz. Bu həqiqətdir. Məsəl üçün getirək, Rusiya deyir, heç biriniz NATO-ya üz olmayın. Yəni, Şimali Alyansa daxil olmayın. Düzdür, onsuz da. Hansı ölkələrdə ərazi münaqişələri varsa, ora çox çətinliklə həmin ölkələr, həmin bu NATO-ya üzv ola bilirlər. Demək olar ki, olmurlar. Müstəqil beynəlxalq iqtisadi təşkilat var. Ora üzv olmaq olmaz. Avropa ilə assosiasiya etmək olmaz. Qərb ölkələrinə inteqrasiya etmək olmaz. Və digər məsələlər olmaz. Bu qırmızı xətti keçməyəsiniz. Amma ölkənizi necə idarə edirsinizsə, bu sizin öz işinizdir. İndi gəlin, baxaq görək, İlham Əliyevə, Heydər Əliyevə nə ümumiyyət açılıq edirdi ki, heç olmasa öz ölkəsində normal bir dövlət qurardı. Yəni, baxın, bir ölkənin ki, xarici siyasəti müstəqil deyilsə, o ölkə müstəqil dövlət deyil. Amma daxili siyasəti istər-istəməz normal qurmaq olardı. Necə ki, Sovetlər dönəmində deyirdilər ki, Heydər Əliyev bunu edirdi, onu edirdi, oradan nəsə hansı proyekti getirirdi, Azərbaycanda tikdirirdi, nə inirdi. Amma indi nə oldu? Müstəqil adı altında Azərbaycanı inkişaf etdirmək olardı mı? Olardı. Amma atabala nə inədi? Azad mətbuatı məhv etdilər. Müstəqil məhkəmə sistemi demək olar ki, yoxdur. Azad toplaşma yoxdur. İnsanlar nə seçib, nə də seçilə bilirlər. Bu yoxdur. Səhiyyəmiz bərbad. Təhsilimiz bərbad. Orta təbəqə yoxdur. Hər şey monopoliyada. Hər şey oliqarxların əlində. Yəni, Azərbaycanı oliqarxlar idarə edir. Xarici dövlətlərdə baxırsan, polis gəlir. Adi vətəndaşlar polislərlə fəxr edir. Yaxınlaşır, danışırlar, deyirlər. Biz də polisi görən kimi cəmaat yanından keçir ki, birdən nəsə bir çağırar, bir şər atar, bir şey eləyər. Niyə görə belə olmalıdır ki? Bizdə də normal bir polislərə münasibət olmalıdır. Çünki polis bizi qorumalıdır. Vətəndaşların keşiyində durmalıdır. Necə ki, indi Azərbaycan vətəndaşları müzəffər ordumuzla fəxr edir. Polislərimizlə də fəxr etməlidir. Dediyim ki, onlar bizi qorumalıdırlar. Amma bu
əksini baş verir. Çünki polis rejimini elə qurublar ki, insanlara qarşı çıxırlar. Adi bir dənə qazı çıxır öz problemini deyirsə, onu sürüyüb aparırlar. Yəni, yuxarıdan belə tapşırıqlar gəlir. Əzizim vətənlər, müxalifətimizi getirək. Azərbaycanda 55 dənə müxalifət yönlü partiya var, müxalifət adı altında. Düz onların bəzilərini qınamıram, deyir ki, mən iqtidar yönlüyəm. Bəziləri isə onlara deyirlər, cib müxalifəti, nə bilim, avtobus müxalifəti, istəmişkən, patbolni pul alır, yəni siyasəti biznesə çeviriblər. Yəni siyasi etikadan görə demirəm də, nəli kimlərdir bunlar da. Yəni müxalifəti də demək olar ki, mütləq əksəriyyətindir, amma hamısına aid etmirəm, müxalifət yoxdur Azərbaycanda. Bir, iki partiyanı çıxmaq şərti ilə. Müxalifət yox. Heç nə yox, bunları da qoydum qırağa, yəni avtoritar rejiminə görə bunları edib. Bəs məzlum xalq? Niyə görə məzlum xalqa belə zülüm edirlər? Bu qədər bizim təbii sərvətlərimiz, qazımız, nə bilim, neftimiz, filan, beş məkan, yəni ki, Azərbaycan vətəndaşları özlərinə layiq, rifah içində, xoşbəxt bir həyat sürə bilərdimi? Edə bilərdilərmi? Edə bilərdilər, etmirlər. Bütün vətəndaşları elə eləyiblər ki, banklara borclar. Yəni, asıllıq yaransın. Vətəndaşlar gündəlik çörək pulu üçün qaçsınlar. Bir gün işə getməsə, ailəsi az qalar. O gedib, hansı siyasətə baş qoşar ki? Heç kim. Sadəcə olaraq səhər çıxır fikirləşir ki, axşam evə çörək pulu getirsin. Evində bir mazapas pul yoxdur. Yəni ki, kommunal xaricləri belə güclə, bala ilə ödəyirlər. Yəni, bu dövləti beləmi idarə etmək olar? Yox, əzizlərim. Dediyim kimi, xarici siyasət Rusiyadan asılıdır. Müstəqil deyilik tam. Amma daxili siyasətimizi isə normal qura bilərdiniz, etmədiniz. Niyə? Ona görə ki, baxın, fərq etmir məhzən. İstəyir İlham Əliyev olsun, Putin olsun, Lukaşenko olsun, Bəşər Əsəd olsun, nə bilim, Qadırov olsun, Maduro olsun. Bir insan ki, öz diktəsi ilə dövlətini idarə edir, yəni qanunları atır ayaqlar altına, özünü qanunlardan yüksək tutursa, özü artıq diktatordursa, deməli, onlar İlham Əliyev də onun içində daxil olmaqla yer üzünə insan cildində gəlmiş şeytanlardılar. Bunlar heç vaxtı öz vətəndaşlarına xidmət edə bilməzlər. Şeytan olan diktatorlardan isə gələn videolarımda sizə mütləq danışacağam. Bax belə əzizəm vətənlər, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Salamat qalın.